Kəndin girişində yeni çəkilmiş internet xəttini görəndə düşündük ki, ünvanı səhv salmışıq. Lakin sakinlərlə həm söhbət olanda məlum oldu ki, 2-3 ildir bu xəttlər çəkilib, amma istifadəyə verilməyib. Bizim araya çəkilib, bizim küçəyə çəkilib məhləyə. Elə də yarımçıq qalıb. Bəzi yerlərdə turbalar bu basdırılmıyor. Sakinlər deyir ki, ərazidə xətlər çəkilən zaman ən azından 3 podratçı şirkət bir-birini əvəz elədi. Elə o yüzdən də görülən işlər yarımçıq qaldı. Bir dəqiqə yaxşı ki, bu internet tam, yəni işləyə vəziyyətdə deyil. 220 oturub internet xəttinin üstünə. Yəni bunu çəkəndə görmürlər. Bir-birinə dəyir. Sakinlərin sözlərinə görə internet xətti eyni zamanda qonşu kəndlərə də çəkilib. Kürsəngidən fərqli olaraq həmin kəndlər internetdən istifadə edə bilir. Bizim üstümüzdə bura çəkiləndən sonra şöbələr çəkilib başqa kəndlərə. Hamısına verilib. Bir də bu kəndə verilib. Kəndin digər problemi isə yolların keçilməz olmasıdır. Yolsuzluqdan ən çox əziyyət çəkən isə məktəblilərdir. Uşaq sapoqdur. Geyinəb mit körpə uşaqlardır. Necə gitsin məktəbə gəlsin onu? Hə, gərək bir sapoq alasam, bir nəmi krasovka məktəbdə giyinəb. Çəkiliş apardığımız zaman sakinlər arasında olan bələdiyyə nümayəndəsi də mövcud vəziyyətin ürək açan olmadığını və qurum olaraq imkan daxilində yolların ən çox dağılmış hissələrini təmir etdiklərini söylədi. O ki, qaldı sakinləri narahat edən internet məsələsinə, sorğumuza cavab olaraq Aztelekom MMC-dən bildirdilər ki, sözü gedən yaşayış məntəqəsi onların ərazisi deyil.